qızışdırıb məzhəb ixtilafı saldıqları zamanda, məzhəbləri bir-birinə vurduqları zamanda, belə həssas mövzuda kəskin danışmaq sizcə nə qədər ağlabatandır, nə qədər məntiqlidir? Dünyada bir dənə məzhəb, ənənəvi məzhəb tapa bilməzsən ki, İmam Hüseyin əleyhissalamla düşmənçilik eləsin. İmam Hüseyin bütün müsəlmanlar üçün əziz bir şəxsiyyətdir, dəyərli bir insandır. Heç bir ənənəvi İslam məzhəbi özünü Yezidə aid edə bilməz. Bu yoxdur, bu yalan sözlərdir. Hansı dünyada bir dənə əhl-i sünnət alimi tapa bilərsən ki, desin ki, Yezid haqdır və İmam Hüseyin nahaqdır. Bunu əhl-i sünnət deyə bilməz. Deyirsə kimsə başqa adamdır. Allaha çox-çox şükür olsun ki, bu məsələ heç zaman problem halında olmayıb və bizdə məzhəblər həmişə qardaş kimi yaşayıb. Çox mehriban münasibətlər olub bizdə. Niyə Şiə məhz İrana bağlanır? Çox yanlış düşüncədir bu. Tamamilə sizlə razıyam. Şiə sözü ümumiyyətlə davamçı deməkdir. Ərəb dilində birinin ardıcılı olmaq işi və Həzrət Əlinin şiəsi deyildiyi də